Aparılan işler zamanı yolun hərəkət hissəsinin deformasiyaya uğramış və dağılmış hissələri, həmçinin yol əsasının yararsız quruntu qazlara çıxarılır. Daha sonra isə yararlı qurun töklərə yenidən kipləşdiriləcək, qırmadaş layı döşənərək yeni yol əsasının tikintisi aparılacaq. Bu işler yekunlaşdıqdan sonra yola yeni asfalt beton örtüyü döşənəcək. Təmir bərpa işlərlə söz gedən yol boyu avtonəqliyyat vasitələrinin rahat və təhlükəsiz hərəkətinə maneə yaradan problemlər tam olaraq aradan qaldırılacaq. Avtomobil yolunda hərəkət intensivliyi nəzərə alınaraq işler hissə hissə aparılır. İşlərin aparıldığı ərazidə avtonəqliyyat vasitələrinin hərəkəti tam olaraq məhdudlaşdırılıb. Təmir bərpa işləri aparılan müddət ərzində əks istiqaməti üzrə iki tərəf hərəkətin təhlükəsiz və maneəsiz təmin olunması üçün ərazidə əlavə təhlükəsizlik tədbirləri görülüb, müvafiq nişanlanma xətlərinin çəkilişi və müvəqqəti yol nişanlarının quraşdırılması işləri aparılıb. Sürücülərdən təmir bərpa işlərinin aparılmasına anlayışla yanaşmaları, söz gedən ərazidə hərəkətdə olarkən diqqətli olmaları, müvəqqəti yol nişanlarının tələblərinə və yol hərəkəti qaydalarına riayət etmələri xahiş olunur.